Salam, xoş gördük, əziz abdinentlər. Söz verdiyimiz kimi biz riyaziyyatın növbəti fəsillərinə davam edirik. Bugün biz sizinlə çoxluqlar, birləşmələr və ehtimal nəzəriyyəsinin elementləri və o cümlədən koordinatlar metodu, vektorlar, hərəkət, oxşarlıq və s. haqqında maraqlı məsələlərə baxacaq. Əziz dostlar, biz əvvəl çoxluqlardan başlayırıq. Söz verdiyimiz kimi, şagirdlərin nisbətən çətinlik çəkdikləri və ya daha çox səhvə yol verdikləri məsələ, misal, həlli nümunələri ilə sizi tanış edəcək. Belə bir məsələyə baxaq. A və B, eləcə də C çoxluqları göstərilib, amma şəkildə rənglərlə seçilmiş bir çoxluq daha var. Sual bundan ibarətdir ki, bu yəni qəbul imtahanlar üçün bir populyar sualdır. Bu ştrixlənmiş və ya rəngli hissəni A və B və eləcə də C çoxluğu ilə necə ifadə etmək olar? Bu tipli suallara cavab verərkən mən düşünürəm ki, sizin hər biriniz gözəl başa düşürsünüz ki, baxın, burada gördüyünüz bax, bu göy rəngli hissələr A-ya daxildir, amma C-yə daxil deyil. Ona görə buradakı çoxluğu A-C kimi yaza bilərsiniz. Bax, burada gördüyünüz bu iki rəngli hissəni A-ya daxil olub, C-yə daxil olmayanlardır. Burada gördüklərinizsə B-yə daxil olub, C-yə daxil olmayanlardır. Yəni B-C çoxluğu adlandıra bilərik onları biz, elə deyilmi? Bəs bizə bunların hamısı bir yerdə lazımdır deyə yaza bilərsiniz A-C birləşir B-C. Başqa cür də etmək olardı. Əgər biz A və B çoxluqlarını, kimsə belə də yaza bilər, A və B çoxluqlarının birləşməsini təsəvvür edirsinizmi? A birləşmə B, baxın, bu iki dairəyə daxil olan bütün elementlərdən təşkil olunub. Əgər oradan C-ni çıxsaq, A birləşmə B-dən C-ni çıxsaq, A birləşmə B-yə daxil olub, C-yə daxil olmayanlar yenə də rənglənmiş hissəni verəcəkdir. Bu tipli suallar ümumiyyətlə çoxdur və bu cür çoxluqları, xüsusi ştrixlərlə seçilmiş çoxluqları verilənlərlə ifadə etməyi bacarmaq lazımdır. Növbəti bir məsələyə baxaq. 7 elementli çoxluq var. Onun ad çoxluqlarının sayı bu çoxluğun 5 elementli ad çoxluqlarının sayından nə qədər çoxdur? Biz keçən dərslərimizdə də sizə demişdik, əgər bir çoxluğun 7 elementi varsa, 7 elementi varsa, ümumiyyətlə, n elementli çoxluğun bütün ad çoxluqlarının sayı 200 deyənə bərabərdir. Siz bunu onun sinifdən bilirsiniz. Ona görə də 7 elementli çoxluğun bütün ad çoxluqlarının sayı 128-ə bərabərdir. Onun 5 elementli ad çoxluqlarının sayı isə kombinezon 7-dən 5-ə bərabərdir. Yenə də kombinezonun xassəsindən sizə məlumdur ki, bunu daha rahat hesablamaq üçün kombinezon 7-dən 2 ilə əvəz edə bilərsiniz. Bu isə permütasiya 7-dən 2 bölünsün 2 faktoriala bərabərdir. Buradan da tapa bilərik ki, 7 vurulsun 6 bölünsün 2 bərabərdir 21. Beləliklə, 7 elementli çoxluğun 5 elementli ad çoxluqlarının sayı 21-ə, bütün ad çoxluqlarının sayı isə 128-ə bərabərdir. Nə qədər çoxdur bütün çoxluqların sayı 5 elementli ad çoxluqlarının sayından? 128-dən 21 çıxsanız 107 tapacaqsınız. Növbəti bir məsələyə baxaq. Çoxluqlara aid ümumiyyətlə populyar suallardan biri çoxluqların, sonlu çoxluqların elementlərinin sayı ilə bağlıdır. Baxın. A və B çoxluqlarının birləşməsində 32 element var. A-B-də olan element sayını bildirir. N, B-A çoxluğunda olan element sayı 15-dir. Belə məsələləri bəzən abituriyentlər çətinliklə həll edirlər. Belə məsələləri tez həll etmək üçün siz dərhal Ehlers-Venn diaqramları adlandırırdınız bunu balaca vaxtlarda. Bu cür çoxluqları çəkirsiniz, A və B çoxluqlarını. Baxın, A-B çoxluğu bildiyiniz kimi bu çoxluqdur. A-B çoxluğunda olan element sayı 9-dur. B-A çoxluğunda olan elementlər bu hissəyə düşür. Buradakı element sayı 15-dir. Birləşmədə 32 element var. Buradakı elementləri sizə işarə etsəniz, yaza bilərsiniz ki, şərtə görə, yəni bu kəsişmədə olan elementləri sizə işarə etdim. Element sayını 9 plus x plus 15 bərabərdir 32. Buradan asanlıqla x bərabərdir 8 olduğunu tapa bilərsiniz. Deməli, kəsişmədə olan element sayı 8-ə bərabərdir. Əgər kəsişmədə 8 element varsa, onda A çoxluğunda olan elementlər 9 plus 8-ə gördüyünüz kimi bərabərdir. Yəni 17-yə bərabərdir. N A 17-dir. B çoxluğunda olan element sayı 15 plus 8-ə, yəni 23-ə bərabərdir.
Və kəsişmədə olan element sayda 8-ə bərabərdir. 17 plus 23, 40 plus 8, 48. Beləliklə, axtarılan cəm 48-ə bərabərdir. Ümumiyyətlə, çoxluqların elementlərinin sayı ilə bağlı, bunlar şübhəsiz ki, sonlu çoxluqlara aid olur bu cür məsələlər. Dərhal bu cür diaqramları çəkərək məsələləri həll etmək olur. Yeri gəlmişkən bir şey də xatırladım ki, əziz dostlar, bəzən bu A-B çoxluğuna daxil olan elementlər haqqında belə də demək olar. Yalnız A-ya daxil olan elementlər, görürsünüzmü? Burada olan, baxın, B-A çoxluğuna daxil olan elementlər haqqında da belə deyirlər. Yalnız B-A çoxluğuna daxil olanlar, buradakilər isə həm A, həm də B çoxluğuna daxil olan elementlərdən təşkil olunubdur. Baxın, növbəti bir məsələ, maraqlı məsələ. Məktəbin 1500 şagirdi var. Onlardan 1100-ü ingilis, 870-i alman dilini öyrənir. 75-i isə bu dillərdən heç birini öyrənmir. Sual olunur ki, neçə şagird hər iki dili öyrənir? Bəzən şagirdlər baxıb görəndə ki, 1100-ü ingilisi, 870-i almanı öyrənir. Tez onları toplayıb deyirlər ki, bu nətər ola bilər? Məktəbin cəmi 1500 şagirdi var. Aziz dostlar, bu ola bilər. Ona görə ola bilər ki, hər iki dili öyrənən şagirdlər də var axı. Baxın, biz məktəbin bütün şagirdlər çoxluğunu, 1500 şagirddən ibarət bir məktəb var, o şagirdlər çoxluğunu universal çoxluğu adlandırırlar adətən belə olanda. İngilis dilini öyrənənləri A çoxluğu ilə işarə edək, alman dilini öyrənənləri B çoxluğu ilə işarə edək. Kəsişmədə olan adamlar, şagirdlər hər iki dili öyrənənlərdir. 75 nəfər bu dillərdən heç birini öyrənmir. Bu deməkdir ki, baxın, bu yerdə qalan hissədə, mən onu göy rəngləşdirirəm, baxın, bu yerdə qalan hissədə 75 nəfər var. Baxın, buradakı element sayı, o göy rəngli çoxluqda olan elementlərin sayı 75-ə bərabərdir. İndi baxın, İngilis dilini öyrənən şagirdlərin sayı 1100 nəfərdir. 1100 nəfərdir. Alman dilini öyrənən şagirdlərin sayı 870 nəfərdir. Yəni, B çoxluğunun 870 elementi var, A çoxluğunun 1100 elementi var. Hər iki dili öyrənən şagirdlərin sayını ikisilə işarə edək. Bu, A kəsişmə B çoxluğunun element sayı anlamına gəlir. Və indi gəlin görək, nə yaza bilərik? Aydındır ki, biz A və B çoxluqlarının birləşməsində olan bütün şagirdlərin sayının üzərinə 75 nəfəri də gəlsək, məktəbdəki bütün şagirdləri verəcək. 75 nəfər heç bir dili öyrənməyənlərdir. Biz nə edirik? Bildiyiniz qaydalara görə 1100-ün üzərinə 870-i gəlirik. Diqqət edin. Bu x var ki, bu hər kəsişmədə olan element sayı, o həm 1100-ün içərisində, həm 870-in içərisində var. Beləliklə, bu cəmin içində x 2 dəfə sayılıbdır. Ona görə biz mütləq çıxırıq x-i və beləliklə tapdıq A birləşmə B çoxluğunda olan elementlərin sayını, yəni ingilis və ya alman dillərini öyrənən şagirdlərin sayını, 75 nəfər isə heç bir dili öyrənmir. Üzərinə də 75 gəlsək, bu bütün məktəbin şagirdlərinə, yəni 1500-ə bərabər olacaq. Baxın, 1100, 1500, əgər 1100-ü bu tərəfə addasanız, bu olacaq 400, 870, 75, 945, minus x bərabərdir 400. Asanlıqla buradan tapa bilərsiniz ki, hər iki dili öyrənən neçə şagird var. Belə, növbəti məsələyə keçək, dostlar. Çox maraqlı məsələlərdən biri. Mən bilirəm ki, bu məsələsində bu sadə bir məsələdir, amma bizim şagirdlər, abituriyentlər məsələləri eləyərkən doğrudan da çətinlik çəkirlər. Kəsişməsi boş olmayan iki çoxluqdan söhbət gedir. Tutaq ki, kəsişməsi boş deyilsə, biz A çoxluğu ilə B çoxluğunu bu cür diaqramlarla göstərə bilərik. NB 16-dır, yəni B çoxluğunda olan element sayı 16-dır. B-A çoxluğunun ən çoxu neçə elementi ola bilər? Aydın məsələdir ki, B-A çoxluğu, siz bunu bilirsiniz, bax, bu ştrixlədiyim çoxluqdur. B-yə daxil olub, A-yə daxil olmayan elementlərdən təşkil olunub. Əgər biz istəyirik ki, burada ən çox element olsun, diqqət edin, B çoxluğunda isə 16 element var. Onda burada gərək kəsişmədə ən az element olsun. Kəsişmə isə boş deyil. Deməli, burada mütləq element var. Burada ən az olmalıdır ki, bax, bu ştirxlədiyimiz hissədə ən çox element yaransın. Deməli, burada bir dənə element var kəsişmədə, yəni N, A kəsişmə B, A ilə B-nin kəsişməsində element sayı bir nədir? Onda burada bir element var, yerdə qalan hissədə 15 element vardır. Ən çoxu neçə element ola bilər? 15. Bəzən belə də ola bilər.
Görürsünüz, uşaqlar bəzən soruşur ki, müəllim, siz nə bilirsiniz ki, AB-yə daxil deyil, bəlkə belədir, olsun. AB-nin A çoxluğu da ola bilər. Onda B-A çoxluğu, baxın, bizə B-A maraqlıdır. B-A çoxluğu yenə bu iştirikləyimiz çoxluqdur. Bizə lazımdır B-A-da daha çox element olsun. B-də 16 element var. Bu iştirikləyimiz isə də daha çox element olmaq üçün A-da daha az element olmalıdır. Burada da mütləq element var, boş deyil. Deməli, bir element burada, 15 element burada. Beləliklə, aldıq ki, B-A çoxluğunda ən çoxu 15 element ola bilər. Ümumiyyətlə, diqqət edin, uşaqlar, bu Eyler-Ven diagramları adlandırırsınız ki, bunu uşaq vaxtından, bunların köməkliyi ilə bu sonlu çoxluqları, laf ilə sonsuz çoxluqların möhtəsindən rahat gəlmək olur. Mən istəyirəm ki, bu məsələni özünüz eləyəsiniz. Burada 30 şagird fizika və riyaziyyat dərnəklərinə gedir, 6 şagird hər iki dərnəyə gedir. Riyaziyyat dərnəyində olan şagird sayı, fizika dərnəyində şagird sayından 2 dəfə çoxdur. Eyler-Ven diagramlarını özünüz çəkin, amma mütləq edin bu məsələni. Yəni, 30 şagird fizika və ya riyaziyyat dərnəyinə gedir. Yəni, o A və B çoxluqlarını fizika və riyaziyyat dərnəklərinə gedən şagirdlər çoxluğu kimi təsəvvür etsək, birləşmədə 30 element var. Növbəti bir məsələyə baxaq, daha maraqlı bir məsələyə. Mən istəyirəm ki, birləşmələr nəzəriyyəsi ümumiyyətlə orta məktəbdə artıq uzun illərdir ki, öyrədilir. Bu birləşmələr nəzəriyyəsinin elementlərini yaxşı bilmək üçün çoxluqlar nəzəriyyəsində vurma və toplama adlandırılan iki mühüm prinsip var. Bu prinsiplərsiz ümumiyyətlə birləşmələr nəzəriyyəsini öyrənmək qeyri-mümkündür. Mən istəyirəm, onları xatırladım mütləq. Aziz dostlar, çox sadə bir şey demək istəyirəm sizə. Tutaq ki, bir məktəblinin 4 şalvarı, məktəbli forması, yəni şalvarı və 5 köynəyi var. Çox rahat başa düşə bilərsiniz ki, diqqət edin, A çoxluğu ilə əgər həmin məktəblinin şalvarlar çoxluğunu işarə etsək, mən şərti olaraq Ş1, Ş2, Ş3, Ş4 yazıram. Köynəklər çoxluğunu belə işarə etsək, fərz eləyək ki, Ş1, Ş2, Ş3, Ş4, Ş5 belə işarə etsək, onda həmin məktəbli bir şalvardan və bir köynəkdən ibarət bir dəst paltarı aydındır ki, 4 vurulsun, 5 bərabərdir, 20 üsulla geyinə bilər. Baxın, şalvar 1, köynək 1, şalvar 1, köynək 2, şalvar 1, köynək 3. Birinci şalvarı 4-cü köynəklə, birinci şalvarı 5-ci köynəklə geyə bilərsiniz. Və nəticədə hər bir variantı təkrarlasanız, görəcəksiniz ki, 4 vuraq 5 bərabərdir, 20. Amma bunu ümumiləşdirib daha elmi dildə belə demək olar. Əgər A çoxluğunun N sayda elementi varsa, siz baxın, biz bir şalvardan və bir köynəkdən ibarət cütlüklər, yəni bir dəst paltar düzəltdik. Əgər A çoxluğunun N sayda, B çoxluğunun M sayda elementi varsa, onda birincisi A-dan və ikincisi B-dən olmaq şərti ilə düzəldilə bilən bu cür AB cütlüklərinin sayı N vurulsun M-ə bərabərdir. Bax, bu çoxluqlar nəzəriyyəsinin vurma prinsipi adlanır. Bu prinsip çox önəmlidir. Əgər söhbət təkcə iki, burada məsələ təkcə iki çoxluğa aid olmur. Əgər tutaq ki, A, B və C çoxluqları varsa, birində N, birində M, birində K sayda element varsa, onda biri A-dan, digəri B-dən, digəri də C-dən olmaq şərti ilə düzəldilə bilən bu cür üçlüklərin sayı, onda N vurulsun, M vurulsun K-ya bərabərdir. Bu eləcə də 4 istənilən sonlu sayda belə çoxluqlar üçün eyni qaydanı, prinsipi söyləmək olar. Bu vurma prinsipinin köməyi ilə birləşmələr nəzəriyyəsinin bütün məsələlərini həll etmək olur, çox məsələlərini həll etmək olur. O cümlədən də sizin artıq biz sayırıq ki, siz kombinezon və permütasiyanı bilirsiniz, kombinezon N-dən M və sayırıq ki, permütasiya N-dən M anlayışları ilə tanışdınız. Yəni, bu kombinezonların sayını bildirir, bu permütasiyaların sayını bildirir, N elementli çoxluğun M elementli kombinezonlarının sayını, permütasiyaların sayını və o permütasiyalar və kombinezonlar da məhz sayları da məhz həmin o prinsipin köməyi ilə tapılır. Baxaq belə bir məsələ. Çevrə üzərində 5 nöqtə qeyd edilmişdir. Mən niyə belə A variantına diqqət edim və B variantına? 5 nöqtə qeyd edilmişdir. Fərz edək ki, A, B rahat olsun deyə C,
D və Y nöqtələri. Ucları bu nöqtələrdə olan neçə vətər, B bəndə neçə vektor var? Nə fərq var? Böyük fərqi var, diqqət edin. Söhbət vətərlərdən gedirsə, biz istənilən 5 elementli çoxluqdur da. Bu 5 dənə nöqtədən ibarət çoxluqdur. Bu 5 elementli çoxluğun ixtiyari 2 elementli ad çoxluğu bir vətər deməkdir. Yəni, əgər biz bu nöqtələri A, B, C, D və Y nöqtələrini bir çoxluq kimi qəbul eləsək, bunun ixtiyari 2 elementli ad çoxluğu bir vətər deməkdir, A, B. Diqqət edin, A, B bir vətərdir. Bəs 5 elementli çoxluğun neçə 2 elementli ad çoxluğunu düzəltmək olar? Onların sayı kombinezon 5-dən 2-yə bərabərdir. Biz də bunu tapa bilərik ki, permütasiya bildiyiniz düsturla 5-dən 2 bölünsün 2 faktorial, 5 vurax 4 bölünsün 2 və 10-a bərabərdir. Bəs neçə vektor var? Bu halda isə, diqqət edin, biz bilirik ki, AB vektoru başqa bir vektordur. Diqqət edin, AB vektoru başqa bir vektordur, BA vektoru başqa bir vektordur. Fərqli əks vektorlardır. Bu ayrı sayılır, bu ayrı sayılır. Deməli, burada söhbət artıq neçə vektor var? Bu suala cavab vermək əslində o demək ki, biz 5 elementli çoxluğun 2 elementli neçə nizamlı alt çoxluğu var. Başqa sözlə, biz o nizamlı ad çoxluqlara permütasiya deyirik, onların sayı isə belə tapılır. Deməli, vektorların sayı 5 vurax 4, 20-yə bərabərdir. Amma diqqət edin, vətərlərin sayı isə 10-a bərabər idi, belə də gözlənilən idi. Çünki AB vətərinə uyğun 2 vektor qoymaq olar, AB və BA vektorlarını. Nə vaxt permütasiya, nə vaxt kombinezon məsələnin, yəni, situasiyadan asılı olaraq abitinət düzgün qərar verməlidir ki, mən kombinezon tapmalıyam, yoxsa permütasiya. Bax, bu misalda mən onları yanaşı nümayiş etdirdim ki, siz fərqi hiss eləyə bilərsiniz. Belə məsələlər biz çox eləmişik sizinlə vaxtı ilə də. Silindir sözünün hərflərinin yerini dəyişməklə neçə fərqli dırnaqarası söz almaq olar, diqqət edin. Banklarda, kitablarınızda belə məsələlərə tez-tez rast gəlmək olar. Əgər bu hərflər müxtəlif olsaydı, yəni 2 i hərfi olmasaydı, məsələ sadə idi. Biz bilirik ki, burada 7 hərf var. 7 hərfi bir cərgəyə neçə üsulla düzə bilərsiniz? Siz bunu gözəl bilirsiniz, 7 faktorial sayda üsulla düzmək olar. Amma məsələ burasındadır ki, 7 faktorial fərqli söz almaq olardı, əgər i hərfləri eyni olmasaydı. Amma indi görün, mən nə edəcəm? 2 dənə i hərfi var, gördüyünüz kimi bu sözdə. Biz bu i hərflərini nömrələsək, i1 və i2 deyə nömrələsək, aydındır ki, o 7 faktorial ki, nə qədər ki edir, onun hər birində i1 ilə i2-nin yerlərini, yəni o 7 faktorialın içində təsəvvür edirsinizmi ki, i1 ilə, axı biz burada, məsələn, bu variantda i1 ilə i2-nin yerini dəyişəndə bu yeni söz olmur, elə deyilmi? Və yaxud da tutaq ki, l hərfi birinci olsun, baxın, diqqət edin, l hərfi birinci olsun, s hərfi burada olsun, təzdən i hərfi, təzdən d, belə bir, bu əlbəttə dırnaqarası söz adlandırırıq. Siz burada da, burada da, bax, burada da silindir sözündə də i1 ilə i2-nin yerini dəyişsəniz eyni sözdür, burada da i1 ilə i2-nin yerini dəyişdirsəniz eyni sözdür. Deməli, o 7 faktorialın içində əslində hər bir dırnaqarası söz 2 faktorial dəfə təkrarlanır. Niyə? Çünki biz i1 ilə i2-nin yerini 2 faktorial üsulla dəyişə bilirik. Ona görə də o 7 faktorial hesab etdiyimiz sayın içində hər bir dırnaqarası söz 2 faktorial dəfə təkrarlanır. Ona görə də 7 faktorialı 2 faktorialı bölməklə tapa bilərsiniz. İndi deyə bilərsiniz ki, burada bəlkə i hərfi 3 dəfə olsaydı, onda 3 faktoriala böləcəkdik. Başqa hərf, bir başqa hərf də 2 dəfə təkrarlansaydı, sübut eləmək olardı ki, onu da məxrəcdə vuraq, əlavə həmin hərflərin, digər təkrarlanan hərflərin sayı qədər faktorial da yazmalı olacaqdımız. Belə, növbəti bir məsələyə baxaq. Birləşmələr nəzəriyyəsinə aid ümumiyyətlə çox maraqlı məsələlər var. Çox maraqlı, çox zəngin bir bölmədir. Burada 8 elementli rəqəmlər çoxluğunu görürsünüz. Sual bundan ibarətdir ki, bu çoxluğun elementlərindən istifadə etməklə biz 4 rəqəmli tək ədəd düzəltməliyik. Yəni, A, B, C, D 4 rəqəmli ədədini düzəltməliyik. Amma bu tək olmalıdır, bir şərt. İkincisi, bir tək olması lazımdır. İkincisi,
2, 4 və ya 6 ilə başlamalıdır. Onda belə çıxır ki, biz birinci rəqəmi 3 sulla seçə bilirik. Diqqət edin, əziz dostlar. A-nı 3 sulla. Biz dörtlük seçməliyik. A, B, C, D dörtlüyü. Belə bayaq mən vurma prinsipini sizə deyəndə, dedim ki, o prinsip istənilən sonlu sayda çoxluqlara aiddir. Biz A-nı neçə üçün? Baxın, hər bir belə dörtlük bir dörd rəqəmli ədəd demək olacaq. Amma A seçilə bilər 2, 4 və ya 6 olaraq. Deməli, birinci elementi seçməyimizin 3 mümkün variantı var. Bizə lazımdır bu dörd rəqəmli ədəd tək olsun gördüyünüz kimi. Tək. Deməli, D 1, 3, 5 və 7 qiymətlərini ala bilər. Deməli, D-ni seçə bilərik 4 üsulla. Əgər A və D seçilibsə, gördüyünüz kimi A daxildir. A daxildir 2, 4, 6-ya. D, axırıncı rəqəm, o daxildir bu çoxluğa 1, 3, 5, 7-yə. Əgər A və D 4 üsulla dediyim kimi seçilibsə, onda artıq 2 rəqəm seçilib. Onda B-ni mümkün olan, B-ni haradan seçə bilərsiniz? Rəqəmlər də gördüyünüz kimi təkrarlanmamalıdır. Artıq 2 rəqəm seçilib bu çoxluqdan. 2 rəqəm seçilib. Sizin B üçün seçim variantınız neçə dənədir? 2, 4, 6, 8 rəqəmdən ikisi seçilib. B üçün 6 seçim variantınız var. Artıq A seçilib. Deməli, B 6 üsulla seçilə bilər. A seçilib, B seçilib, D seçilib. Deməli, 3 rəqəm seçilib. C üçün seçim variantları 5-ə bərabərdir. Yenə də həmin o məşhur vurma prinsipinə görə, onda siz belə dörtlüyü başqa sözlə arzuladığınız dörd rəqəmlərdədir. 3 vurulsun, 6 vurulsun, 5 vurulsun, 4 bərabərdir. 360 üsulla seçmək olar. Belə, növbəti məsələ də çox maraqlı məsələlərdən biridir. Bu məsələ yəqin ki, sizə kitablardan, test banklarından tanışdır. 6 bacı-qardaş cütlüyü verilib. Və 5 nəfərlik heyət elə seçilməlidir ki, bu heyətdə eyni ailənin üzvləri olmasın. Məsələn, bu məsələdə uşaqların nisbətən çətinlik çəkdikləri məsələlərdir. Bunu necə etmək olar? 6 bacı-qardaş cütlüyü verilib. Bu demək ki, 6 müxtəlif ailədən bir bacı, bir qardaş var. 6 ailə var. Məsələn, bu müxtəlif cür eləmək olar. Gəlin, belə eləyək. Ailə 1, ailə 2, ailə 3, A 4, 4-cü ailəni bildirir, A 5, A 6. Başqa sözlə, bizə 6 ailənin təmsilçiləri var. Amma hər ailədən 2 nəfər var. Bir bacı, bir qardaş. Biz 5 nəfərlik heyət seçməliyik. Mən əvvəl bu 6 ailənin içindən 5 ailəni neçə üsulla seçə bilərəm? 6 ailənin içindən 5 ailə seçmək sıranın əhəmiyyəti yoxdur. Kombinasiyon 6-dan 5-ə bərabərdir. Kombinasiyonların xassəsinə görə bilirsiniz ki, kombinasiyon 6-dan 5, 6-dan 1-ə bərabərdir. O da 6-ya bərabərdir. Deməli, 6 ailənin içindən 5 müxtəlif ailəni seçmək variantlarının sayı 6-ya bərabərdir. İndi siz təsəvvür edin ki, mən deməli, 5 ailə seçmişəm. Tutaq ki, mən bu ailələri seçmişəm. Diqqət edin. Fərz edək ki, birinci ailənin seçmişəm, üçüncü ailəni seçmişəm, ikini seçmədim, dördü, beşi və altını. 5 ailə seçmişəm. Axı, bu ailənin 2 nümayəndəsi var. Bu ailənin də 2 nümayəndəsi var. Bu ailənin də, bunun da, bunun da 2 nümayəndəsi var. Mənim bu seçimimdə, mən buradan birinci ailədən həm bacını götürə bilərəm, həm qardaşı götürə bilərəm. Bu ailənin 2 təmsilçisi var. Eləcə də bu bir ailənin 2 təmsilçisi var, bacı və qardaş. Buradan da 2 seçimim var. A4-ü neçə üsulla seçə bilərəm? A4-ü də 2 üsulla. Mən bu ailəni seçmək ya bacı, ya qardaş seçmək deməkdir. A5-i eləcə də seçməyim həmin ailənin ya qız övladını, ya oğlan övladını seçməyim deməkdir. Eləcə də 6-cı ailəni seçmək həmin ailədən olan bacı-qardaş cütlüyündən hər hansı birini seçməyim deməkdir. Deməli, A1-i seçməyin 2 variantı var. A3-ü də seçməyin 2 variantı. A4 də 2 variantlı, A5 də, A6 da. Deməli, vurma prinsipinə görə 2 vuraq, 2 vuraq, 2. Vuraq 2 bərabərdir. 2 üstü 5, o da bərabərdir. 32 üsulla. Deməli, hər seçdiyim ailədə təzdən təmsilçiləri seçməyin 32 variantı var. Bəs ailələrini neçə üsulla seçə bilirdim? 6 üsulla. Beləliklə, kombinasiyon 6-dan 1 vurulsun. Deyə bilərəm, 32, 2 üstü 5, o da bərabərdir. Çünki hər bir variantda, hər bir belə
seçilmiş 6 ailənin içindən bir ailə seçəndən sonra təzədən oradan ailələrin oğlan və ya qız övladlarını seçməyin 32 variantı var. 6 vurulsun 32 bərabərdir. Yəqin ki, bu da 192 üsulla bunu etmək olar. Məsələn, başqa cür də edə bilərdiniz. Mən də bu cür etdim. Məsələn, burada 12 nəfər var. Belə də etmək olardı. Yenə vurma prinsipinə əsaslanacaqsınız. İkinci bir üsul istəyirəm deyəm. Ola bilər kimisə ürəyincə olmasın bu üsul. 6 bacı qardaş cütlüyü var. Deməli, bizim ixtiyarımızda 12 nəfər var. Biz 5 nəfərli heyət seçirik. Mən birinci adamı 12 üsulla seçirəm. O birinci adam hansı ailəni təmsil edirsə, həmin ailənin o bir nümayəndəsini ikinci adam olaraq seçəmirəm. Yerdə artıq mənim 10 adamım qaldı. Artıq 2 ailənin nümayəndəsi seçilib. Deməli, artıq 2 ailədən 4 nəfər var. O 4 nəfərdən heç kimi seçəmirəm. Üçüncü adam 8 üsulla seçilə bilər. Növbəti 6, növbəti 4. 12, 10, 8, 6, 4. Amma məsələ burasındadır ki, bu, təzdən 5 faktoriyala bölünməlidir. Səbəb də ondan ibarətdir ki, burada nizamın əhəmiyyəti yoxdur. Bu 5 adam 5 faktorial üsulla yerlərini dəyişə bilərdi. Ona görə 5 faktoriyala bölsəniz, yenə də görəcəksiniz ki, cavab 192-yə bərabərdir. Əlbəttə, bu məsələni yaxşı-yaxşı düşünmək lazımdır. Ola bilər, indi mənim bu izahım bəlkə tam aydın olmasın. İfadənin qiymətini tapın, növbəti bir məsələyə keçirik. Aziz dostlar, belə suallarda məqsəd ondan ibarətdir ki, bizim abituriyentlərimiz tutaq ki, permütasiyanı hesablamaq üçün düsturları bilirlərmi? N faktorial bölünsün, N minus M faktorial olduğunu bilirlərmi? Hal-hazırda M-in yerində görürsünüz, N minus 5 dayanır. Onda mən yaza bilərəm ki, diqqət edin, P, N-dən M görün nəyə bərabər olacaq? N faktorial bölünsün, N faktorial bölünsün. N minus N minus 5, N minus N minus 5 faktorial. Bəs bu nəyə bərabərdir? Bu elə 5 faktoriala bərabərdir. Deməli, bölünsün 5 faktorial, vurulsun 5 faktorialın kvadratı, bölünsün PN-dən N isə bildiyiniz kimi N faktoriala bərabərdir. Çünki PN-dən N yazarkən N faktorial bölünsün N minus N, yəni 0 faktorial, 0 faktorial 1 qəbul edilir. Ki, bu düstur daima doğru olsun. Beləliklə, çox sadə N faktoriallar ixtisar olunur. 5 faktorial kvadratla 5 faktorial ixtisar olunur və qalır 5 faktorial. Bu isə 120-yə bərabərdir. Belə, növbəti bir məsələ, deməli, qutuda müxtəlif rəngli küləciklər var. Bu, ehtimal nəzəriyyəsində də tez-tez belə məsələlərsin qarşınıza çıxır. Deməli, 7 ağ, 3 qara, 5 sarı kürə var. 4-ü ağ olmaqla 5 kürəci çıxarmaq lazımdır. Bunu neçə üsulla etmək olar? Əziz dostlar, deməli, biz 5 kürə çıxarmalıyıq. Bizə lazımdır ki, onun 4-ü ağ olsun. Aydındır ki, yerdə qalan 1 kürə, bu 1 kürə ki qalacaq, bu sarı və ya qara ola bilər. Baxın, bu sarı və ya qara yaza bilərəm bura. Sarı və ya qara olacaq. 5 kürə seçmək lazımdır. Bəs 4 ağ kürəni haradan seçə bilərsiniz? Əlbəttə, qutudakı 7 ağın içindən. Bəs 7 ağın içindən 4 ağı neçə üsulla seçə bilərsiniz? Kombinasiyon 7-dən 4. Deməli, biz cütlük seçirik. Ağ kürə 4 ağ və belə ki, biz belə hesab edin ki, biz belə cütlüklər seçirik. 4 ağ və 1 digər. Belə yazıram, 1 digər. Baxın, belə cütlük seçirik. Cütlüyün birinci elementi kombinasiyon 7-dən 4 üsulla seçilə bilər. İkinci element, o 3 qara və ya 5 sarı ki var, 8 kürə. Onun içindən kombinasiyon 8-dən 1 üsulla seçilə bilər. Beləliklə, cütlüyün birinci elementi bu qədər üsulla, ikinci element bu qədər üsulla seçilə bilər. Onda cütlük kombinasiyon 7-dən 4 vurulsun. Kombinasiyon 8-dən 1 üsulla seçilə bilər. Tamamilə doğrudur. Biz hesab edirik ki, onu hesablamaq sizin üçün heç bir çətinlik kəsb etmir. Cütlüklər seçilirsə, üçlüklər seçilirsə vurma prinsipindən faydalanmaq lazımdır. Növbəti məsələ daha maraqlıdır. Bu, əlbəttə, bu düz xətt idi. Bunu mən uzadım. Bu olsun A düz xəttdir. A düz xətti üzərində gördüyünüz kimi 1, 2, 3, 4, 5, 6, eləmi? 6 nöqtə götürülüb. B düz xətti üzərində, bunu uzadaq, B düz xətti olsun, 1, 2, 3, 4, 5, 6, 7 nöqtə götürülüb B düz xətti üzərində. Aydındır ki, bu qabarıq dörd bucaqlının 3 təpə nöqtəsi A düz xətti üzərində ola bilməz ki. 3 ardıcıl təpə nöqtəsi heç vaxt bir düz xətt üzərində olmur. Bunun 2 təpə nöqtəsi olacaq A düz xətt üzərində.
iki təpə nöqtəsi olacaq, tutaq ki, burada. Aha, məsələn, tutaq ki, təpə nöqtələri burada olan dörd bucaqlı, baxın, belə bir dörd bucaqlıdan söhbət gedir. İndi bu qabarıq dörd bucaqlıdır, əlbəttə ki, amma belə də, belə bir dörd bucaqlıdır. Deyək ki, bu, biz iddia etmirik ki, konkret bu paraleqram olmalıdır, romb olmalıdır, trapesi olmalıdır, dörd bucaqlıdır. Bax, belə bir dörd bucaqlı. Deməli, iki nöqtə buradan götürsək, iki nöqtə buradan götürsək, iki nöqtə də buradan götürəndə bir dörd bucaqlı deməkdir. Deməli, iki, bir cüt nöqtə A düz xətt üzərində, bir cüt nöqtə B düz xətt üzərində bir dörd bucaqlı deməkdir. Baxın, doğrudan da bu bir dörd bucaqlı deməkdir. Bəs gəlin görək, A düz xətt üzərində hər cütlüklə B düz xətt üzərindəki hər cütlük bir dörd bucaqlı deməkdir. Gəlin görək, bəs A düz xətt üzərində belə cütlüklərin sayı nə qədərdir? 1, 2, 3, 4, 5, 6. 6 nöqtədən 2, 2. Kombinezon 6-dan 2 sayda cütlük düzəltmək olar. Sıranı əhəmiyyət yoxdur. Bəs B düz xətt üzərində belə B1, B2 cütlüklərini neçə üsulla seçmək olar? 1, 2, 3, 4, 5, 6, 7. Kombinezon 7-dən 2 sayda üsulla da B1, B2 cütlüyü düzəltmək olar. Deməli, hər A1, A2 cütlüyü ilə B1, B2 cütlüyü birlikdə, baxın belə, yəni A1, A2 cütlüyü, nöqtə vergül B1, B2 cütlüyü bir dörd bucaqlı deməkdir. Deməli, biz yenə də vurma prinsipinə görə belə cütlüklərin sayını tapmaq üçün kombinezon 6-dan 2-ni kombinezon 7-dən 2-yə vurmalıyıq. Bunu da hesablamaqla özünüz asanlıqla tapa bilərsiniz ki, nə qədər dörd bucaqlı düzəltmək olar. Mən istəyirəm ki, bu məsələyə özünüz baxasınız. Bilik yarışmasında bir komandanın 10 üzvündən 6-sı iştirak edəcək. Deməli, bir komandada 10 adam var, amma yarışa 6-sı göndərilməlidir. Aydındır ki, siz 6 nəfəri yarışa kombinezon 6-dan, 10-dan 6 üsulla göndərə bilər. Amma məsələ burasındadır ki, seçilən 6 nəfərdən də təzdən ikisini kapitan və onun köməkçisi seçmək lazımdır. Yəni, siz bəzi başqa işlər görməlidir. Bu hələ 10 nəfərdən 6-sını seçmək, yarışa göndərmək variantlarını saydı. Təzdən hər yarışa göndərdiyiniz altılığın içində bir kapitan və bir də onun köməkçisini seçəcəksiniz. Baxın, görün, hər bir variantda da neçə üsulla o kapitanı və onun köməkçisini seçmək olar və orada artıq nizamın əhəmiyyəti olacaq. Niyə? Tutaq ki, A kapitan, B köməkçi, B kapitan, A köməkçi. Deməli, orada permütasiyadan istifadə edəcəksiniz. Mən istəyirəm, onu da özünüz həll edəsiniz. Aziz dostlar, mən burada birləşmələr nəzəriyyəsinə aid məsələləri yekunlaşdırıb ehtimal nəzəriyyəsinə aid bir neçə məsələyə də baxmaq istəyirəm. Biz bu yaxınlarda ehtimal nəzəriyyəsinə aid bir dərsimiz də olmuşdur. Ona görə daha az sayda məsələ ilə kifayətlənmişik. 140 ədədinin natural bölənləri arasından təsadüfən seçilmiş bir ədədin sadə ədəd olma ehtimalını tapın. Biz adətən ehtimala aid məsələlərdə həmişə qutudan kürə çıxarırıq. Yəni, belə məsələlər qarşıca çıxanda bəzən çaşqınlıq yaranır. 140 ədədinin natural bölənlərinin sayını tapmağı biz bilirik. Necə tapırdıq? 140-ı sadə vuruqlarını ayırıram, 20 vuraq 7, 20-ni təzdən ayırıram, 2 vuraq, 2 vuraq 5, vuraq 7. Deməli, bu olur 2-nin kvadratı, 5 üstü 1, 7 üstü 1. Natural ədədlər bölməsində biz sizə demişdik ki, hər hansı bir natural ədədin, diqqət edin, natural bölənlərinin sayından söhbət gedir. Natural bölənlərinin sayını tapanda həmin o qüvvət üslərinə bir vahid əlavə edirsiniz, 2-yə, 1-ə və 1-ə. Hər birinə bir vahid əlavə edirsiniz. Yeri gəlmişkən onu deyim ki, bu bölənlərin sayının bu cür tapılması qaydası özü də elə vurma prinsipinə əsaslanır. 3 vuraq, 2 vuraq, 2. 3 vuraq, 2 vuraq, 2. Beləliklə, bu ədədin cəmi 12 natural böləni var. Bəs biz natural ədədlər bölümündə xatırlayırsınız, belə bir məsələyə toxunmuşduq. Bunun neçə sadə böləni var? Sadə bölənlərin sayı, elə bərabərdir müxtəlif sadə vuruqların sayına. Müxtəlif sadə vuruqlar 2, 5 və 7-dir. Deməli, sadə bölənlərin sayı 3, bütün natural bölənlərin sayı 12-dir. Siz hesab edin ki, qutuda hesab edin şarlardır. Şarların üstündə 140-ın 12 dənə böləni yazılıb. Siz əlinizə atıb təsadüfi şar çıxarırsınız. O şarın üzərində yazılmış ədədin 140-ın sadə böləni olması hadisəsini ailə işarə etsək, həmin hadisənin ehtimalı bərabər olacaq. Siz 12 şar çıxaracaqsınız, 13-ün də sadə bölən çıxacaq. 4-də 1 ehtimalla, yəni 25% ehtimalla o sadə bölən olacaq.
Biraz dostlar, başka bir mesele ehtimal nəzəriyyəsinə aid. Aynı kürə məsələsi gəlir. Kutuda 7 qırmızı, 2 sarı, 3 qara kürə var. Təsadüfən çıxarılan 3 kürədən hər üçünün qırmızı olmasını istəyirik. Həmin hadisəni A ilə işarə edək. PA, gəlin görək A bəndi. PA nəyə bərabərdir? A hadisəsinin ehtimalını tapmağa çalışaq. Biz kutudan təsadüfən 3 kürə çıxarmalıyıq. Kutuda cəmi neçə kürə var, əziz dostlar? 7 plus 3 plus 2. 12 kürə. 12 kürədən 3-ünü çıxarmaq variantlarının sayı, yəni bu eksperimentin mümkün nəticələrinin sayı kombinasiyon 12-dən 3-ə bərabərdir. İndi əlverişli hallara baxaq. Hər üçünün qırmızı olmağını istəyir. Hardan çıxa bilər o 3 qırmızı? Əlbəttə 7 qırmızının içindən. Kombinasiyon 7-dən 3 üsulla. Bunu da hesablamaq sizin öhdənizə buraxırıq. Sadə hesablamadır, eləyə bilərsiniz. Heç olmasa birinin qırmızı olması hadisəsi, əziz dostlar. Heç olmasa birinin qırmızı olması nə deməkdir? Yəni, orada bir qırmızı olsun, o üç kürədən biri qırmızı olsun, o bir ikisi nə olur olsun. İkisi qırmızı olsun, o biri nə olur olsun, üçü də qırmızı olsun. Bunların heç olmasa birinin qırmızı olması özündə burada bir neçə hadisənin birləşməsini etibar edir. Belə məsələləri həll edəndə, gəlin həmin hadisəni belə işarə edək. Hansı hadisəni? Heç olmasa birinin qırmızı olması hadisəsini. Bu hadisənin əksi, B üstü xətli, bunun ehtimalını tapmaq daha asandır. Çıxarılan kürələrdən heç olmasa biri qırmızıdır, B hadisəsidirsə, onda B üstü xətli bilirsinizmi nə olur? Çıxarılan kürələrdən heç biri qırmızı deyil. Deməli, 3 kürənin heç biri qırmızı deyil. O olur B üstü xətli hadisəsi. B üstü xətlinin ehtimalı bərabərdir. 3 kürə çıxarılır, yenə kombinasiyon 12-dən 3. Onlardan heç biri qırmızı deyil. Heç biri qırmızı deyilsə, bən nə qaldı onda? Ya sarı, ya qaldı 5 kürə. Deməli, o 5 kürənin içərisindən çıxarılıb kombinasiyon. 5 kürənin içindən 3 kürə çıxarılıb kombinasiyon 5-dən 3 üsulla. Beləliklə, 5 üstü xətlinin, yəni çıxarılan kürələrdən heç birinin qırmızı olmadığı hadisənin ehtimalını tapdıq. Bəs onda B-nin ehtimalını necə tapacaq? Biz ötən dərslərimizdə də demişdik ki, B-nin ehtimalı bərabərdir. 1 çıxılsın, 5 üstü xətlinin ehtimalı. Yəni, kombinasiyon 12-dən 3. Burada isə yaza bilərik, kombinasiyon 5-dən 3. Yəni, baxın, bu tipli məsələ, o hesablamanı sözünüz edərsiniz. Belə etmək lazımdır. Bax, bu tipli məsələləri, belə etmək məsləhətdir. Yəni, belə olduqda siz ehtimalı daha rahat tapa bilərsiniz. Bu məsələ də bizim bilirik ki, təcrübədən bilirik ki, şagirdlərimizin əziyyət çəkdiyi məsələlərdəndir. Bunu bankdan götürmüşəm. 7 mərtəbəli binanın boş liftinə birinci mərtəbədə liftə 3 nəfər minir. Bir-birlərini tanımayan adamlardır, bir-birlərindən asılı olmayaraq, ikinci mərtəbədən başlayaraq istənilən mərtəbədə düşə bilərlər. Onların müxtəlif mərtəbələrdə düşmə hadisəsinin ehtimalını tapmaq tələb olunur. Gəlin həmin hadisəni A ilə işarə edək. A, həmin 3 sərnişin deyək, onların müxtəlif mərtəbələrdə düşməsi hadisəsidir. PA lazımdır. Gəlin bütün mümkün halların sayını tapaq. 3 nəfər 7 mərtəbəli binanın birinci mərtəbəsində liftə minirlər. Gəlin, baxaq, birinci nəfər neçə mərtəbədə düşə bilər? Aydındır ki, 2-də də düşə bilər, 3-də də, 4-də də, 5-də də, 6-da da, 7-də də. Deməli, birinci adamın mərtəbə, hansı mərtəbəni seçə bilər? 6-sından istənilən birini. İkinci adam da 6 mərtəbədən istənilən birində düşə bilər, 3-cü adam da 6 mərtəbənin istənilən birindən düşə bilər. Beləliklə, yəni biz o adamları, əgər, baxın, MMK belə adlandırsaq, M-in mərtəbə seçmək variantla M 6 üsul seçə bilər, N üçün də 6 variant var, K üçün də 6 variant var, üçlü üçün 6 vuraq 6 vuraq 6 var. Yenə vurma prinsipi, görürsünüz. Amma baxın, bizə lazımdır, müxtəlif mərtəbələrdə düşsün. Tutaq ki, M 6 mərtəbədən hər hansı birini seçdi, deməli M-in 6 seçimi var. İndi biz əlverişli halların sayını tapırıq, bu ümumi halların sayıdır. İndi baxın, M 6 mərtəbədən hər hansı birində düşə bilər. Artıq N, M-in düşdüyü mərtəbədə düşə bilməz. Onun üçün seçim variantlarının sayı azaldı. 5-ə bərabərdir. K üçün artıq 2 variant aradan çıxır. Deməli, o artıq yerdə qalan 4 mərtəbənin hər hansı birini seçə bilər. 6 vuraq, 5 vuraq, 4 əlverişli halların sayıdır. 6, 36, 4, 9-da 5. Beləliklə, 9-da 5 ehtimalla, görürsünüz, 50%-dən çoxdur. Ehtimalla onlar müxtəlif mərtəbələrdə düşə bilərlər. Növbəti məsələ, əlbəttə sadədir bu birlərə baxanda, amma bu məsələnin çətinliyi orasındadır ki, burada konkret sayı yoxdur və
Qutuda M sayda sarı, N sayda, N sayda qırmızı kürə var. Qutudan təsadüfən bir kürə çıxarılır. Bunun sarı olmaq ehtimalı 0,4-ə bərabərdir. Sual bundan ibarət ki, M-in hasilinin ən kiçik qiymətini tapın. Baxın, qutuda cəmi kürələrin sayı M plus N-ə bərabərdir. Bu deməkdir ki, biz çıxan kürənin sarı olma hadisəsini A ilə işarə etsək, A hadisəsinin ehtimalı belə tapıla bilər. Bizim cəmi qutudan nə qədər kürə çıxarmaq şansımız var? M plus N. Yəni, mümkün halların sayı M plus N-dir. Bəs sarı kürə çıxması hallarının sayı nə qədər olacaq? Sarı kürələrin sayı qədər. Nə qədər sarı kürə var? M sayda sarı kürə var. Deməli, sarı kürə çıxması üçün əlverişli halların sayı M-dir və sarı kürəndə çıxma ehtimalı 0,3-ə bərabərdir. Biz icazənizlə bunu 10,3 yazsaq, siz buradan asanlıqla, baxın, bu tənasübdən 10M bərabərdir 3M plus 3N, buradan da 7M bərabərdir 3N ala bilərsiniz. Baxın, buradan aydın görünür ki, əgər belə bir cədvəl düzəltsək M və N üçün, məsələn, M 3, N 7 ola bilər. M 3-ün 2 qatı, yəni 6, N 7-nin 2 qatı, yəni 14 ola bilər. M 3-ün 3 qatı, yəni 9, N də 7-nin 3 qatı, 20 və s. ola bilər. Amma bizə gördüyünüz kimi, M-in hasilinin ən kiçik qiyməti lazımdır. Deməli, 3-ü 7-yə vuranda M-in hasilinin gördüyünüz kimi ən kiçik qiyməti aldığı variant birinci halda olur, 21-ə bərabərdir. Əziz dostlar, mən ehtimal nəzəriyyəsinə aid məsələləri burada bitirmək istəyirəm. Çünki bizim sizinlə hərəkət və oxşarlıq, koordinatlar metodu və vektorlar adlanan bölmələri ilə də tanış etmək niyyətimiz var məsələləri ilə. Orada harada ki, bizim abituriyentlər nisbətən əziyyət çəkirlər. Ona görə keçid alırıq biz hərəkət və oxşarlığa. Əziz dostlar, bu mövzu ümumiyyətlə bizim uşaqların həqiqətən də yaralı yeridir. Hərəkət elə bir həmdəsi çevirmədir ki, nöqtələr arasındakı məsafəni dəyişmir. Amma oxşarlıq elə bir çevirmədir ki, nöqtələr arasındakı məsafə eyni dəfə dəyişir. Orta məktəbdə həm nöqtəyə nəzərən simmetriya, həm oxa nəzərən simmetriya, həm müstəviyə nəzərən simmetriya və həm də dönmə öyrədilir ki, bu elə orta məktəbdə olan rast gəlinən hərəkətin əsas növləridir. Və biz də indi bunlara baxacaq. Baxın, əgər siz hər hansı iki nöqtənin arasındakı məsafə tutaq ki, 3 vahidə bərabərdir. Eyni bir nöqtəyə nəzərən simmetrik çevirsəniz, onların çevrildiyi nöqtələrin arasındakı məsafədə 3 vahidə bərabər olacaq. Yəni, mərkəzi simmetriya məsafəni dəyişmir. Bax, buna hərəkət deyirlər. Hərəkət nədir? Mən burada durmuşam. İndi mən buradan bura hərəkət elədim. Yerimi müəyyən bir vektor qədər dəyişdim. Paralel köçürdüm özümü. Mən bölmədim, kiçilmədim, ölçülərimdə dəyişiklik baş vermədi ki. Amma oxa nəzərən simmetriyada da eyni hadisə baş verir, müstəviyə nəzərən simmetriyada da, paralel köçürmədə də və s. və s. və s. Biz indi onlara ait nümunələrə baxacaq. A və B nöqtələri koordinat başlanğıcına nəzərən simmetrikdir. Nə deməkdir koordinat başlanğıcına nəzərən simmetrikdir? Əziz dostlar, bu deməkdir ki, o nöqtəsi AB parçasının orta nöqtəsidir. Bizim yaxın keçmişdə, bax bu auditoriyada, simmetriya ilə bağlı bir dərsimiz olmuşdu. Mən orada fəzada simmetriyadan danışmalı olmağıma baxmayaraq, müstəvidəki simmetriyanın da hamısına toxunmuşdum. Məsələn, siz o dərsə də baxıb faydalana bilərsiniz, əgər kimisə bir çətinlik olarsa. A və B nöqtələri koordinat başlanğıcına nəzərən simmetrikdir, o deməkdir ki, o nöqtəsi AB parçasının ortasındadır. Parçanın orta nöqtəsinin koordinatlarını tapanda biz nə edirik? Parçanın uclarının apsislərini toplayıb yarı böləndə orta nöqtənin apsisini verir. Ucların ordinatlarını toplayıb yarı böləndə orta nöqtənin ordinatını verir. Baxın, mənfi 3 ilə B-ni toplasanız, mənfi 3 ilə B-ni toplayıb yarı bölsəniz, onda koordinat başlanğıcının apsisini verəcək. Biz də bilirik ki, koordinat başlanğıcı 0-0 nöqtəsidir. Deməli, bu bərabərdir 0-a. A ilə 2-ni toplayıb yarı bölsəniz, yəni ordinatla ordinatı toplayıb yarı bölsəniz, yenə bərabər olacaq o nöqtəsinin ordinatına, yəni 0-a. Buradan alırıq ki, B bərabərdir 3-ə. Buradan isə alırıq ki, A bərabərdir mənfi 2-ə. Bizdən də soruşurlar ki, A plus B cəmini tapın, rahat tapa bilərsiniz. Bu ikinci daha maraqlıdır.
Y bərabərdir x düz xəttinə nəzərən simmetriyada hər hansı iki nöqtə arasındakı məsafə dəyişmir. Yəni nəinki y bərabər x düz xəttinə nəzərən simmetriyada. Əziz dostlar, siz istənilən düz xətt götürün və bu düz xəttin tutaq ki, rahat olsun deyə bir tərəfində A və B nöqtələri götürün. Aha, L düz xəttini. Başa düşürsünüzmü bu? Oxa nəzərən simmetriya nöqtələr arasındakı məsafəni dəyişmir. Nə deməkdir? B nöqtəsinə simmetrik nöqtəni qurun. Aha, L düz xəttinə nəzərən B-yə simmetrik nöqtə baxın budur. Perpendikulyar istiqamətdə gedirəm. Nə qədər getdimsə həmin qədər dayanmayıb davam edirəm. Aldım B1 nöqtəsi. A nöqtəsində simmetrik nöqtə elə nəzərən. Hesab edirəm pis deyil. Aha, belə perpendikulyar. Həmin qədər də davam edirik. Burada alırıq tutaq ki A1 nöqtəsi. İndi baxın. Siz təsəvvür edin ki, A və B qonşu idilər. Bunları elə nəzərən simmetrik köçürdülər. A ilə B bu qonşuların arasında burada məsafə nə qədər idisə, burada da həmin məsafə o qədər olur. Yəni burada bu halda riyaziyyatçılar belə deyirlər və haqlı olaraq da belə deyirlər. Deyirlər ki, düz xəttə nəzərən simmetriya nöqtələr arasındakı məsafəni dəyişmir. Dəyişmir, dəyişməyən çevirmələrə hərəkət deyirlər. Onda o bucaqları da dəyişmir, üç bucaq özünə kongruent üç bucağa çevrilir və s. və s. və s. İndi baxın, tutaq ki, bu L düz xətti Y bərabərdir, X düz xəttidir. Əziz dostlar, siz nəzəriyyədən yəqin bilirsiniz ki, tutaq ki, A və B nöqtələri, indi mən artıq bunu silirəm, bu A nöqtəsi olsun, bu da olsun B nöqtəsi, A və B nöqtələri, bu məsafələr eynidir. Deyək ki, A o B-yə bərabərdir və özdə perpendikulyarlıq var. Y bərabər X düz xəttinə nəzərən simmetrikdirsə, onda diqqət edin, görün nə olur. Siz bunu nəzəriyyədən bilirsiniz. Y bərabər X düz xəttinə simmetrik olan nöqtələr bilirsinizmi necə olur? Y bərabər X düz xəttinə nəzərən simmetriyada MN nöqtəsi çevrilir NM nöqtəsinə. Yəni apsis və ordinat yerini dəyişir. Hər bir MN nöqtəsi çevrilir. Bu, ispat olunur əlbəttə ki. Bunları biz indi burada ispat eləyə bilmirik. Bunların hər biri bir gözəl teoremlərdir. Y bərabər X düz xəttinə nəzərən NM-ə çevrilir. İndi A və B Y bərabər X düz xəttinə nəzərən simmetrikdirsə, deməli, bu olub artıq A4 nöqtəsi. Bax, bu B dediyimiz nöqtə A4 nöqtəsidir. Buradan da çıxır ki, B4-ə A da mənfi 3-ə bərabərdir. A bərabərdir mənfi 3 və B də bərabərdir 4. Və salam. 4 A nöqtəsi A4 nöqtəsinə çevrilir. B isə mənfi 3 B-dir. Deməli, A mənfi 3-dür, B4-dür. Bax, bu teoremə görə. Beləliklə, AB hasilini tapın. A mənfi 3 B4-dür, hasil mənfi 12-yə bərabərdir. Mən çalışmışam ki, burada hərəkətin hər növünə aid bir məsələ nümunəsi ilə sizi tanış edim. Məsələn, Y bərabər 3 düz xəttinə nəzərən simmetriyada adətən uşaqlar, məsələn, A2 mənfi 1 nöqtəsini hansı nöqtəyə çevrilir, əziyyət çəkirlər belə suallara cavab vermək üçün. Nə etmək lazımdır? Bu suallar, belə suallara cavab vermək üçün mütləq məsləhət görür ki, XOY koordinat sistemini çəkin, əziz dostlar. XOY koordinat sistemini çəkin. Sizə lazımdır 1, 2, 3, Y bərabər 3 düz xətti, baxın, apsis oxuna paralel, ordinat oxuna perpendikulyar olan, burada 3-dür, bu düz xəttdir, Y bərabər 3 nöqtəsindən keçən düz xətt. A2 mənfi 1 nöqtəsinə simmetrik nöqtəni qurmaq lazımdır. 1, 2, mənfi 1, diqqət edin, A nöqtəsi, bu gördüyünüz nöqtədir, A, 2, apsisi 2-dir, gördüyünüz kimi, ordinatı isə mənfi 1-dir. Düz xəttdən əzərən simmetriyanı mən sizə indicə göstərmişdim. Siz A nöqtəsindən, əziz dostlar, mən bunu başqa rənginə göstərim, aydın olsun. Siz A nöqtəsindən həmən düz xəttdə perpendikulyar çəkirsiniz, qaldırırıq perpendikulyar, bax, gəldi perpendikulyar. Neçə vahid gəldik? 1, 2, 3 vahid burada, 1 vahid burada. Deməli, bax, bu gördüyünüz yaşıl parçanın uzunluğu 4-ə bərabərdir. Yaşıl parçanın uzunluğu artıq 4-dür. Onu mütləq bir şəkli çəkəndə görmək olur. Həmin qədər də perpendikulyar, həmin perpendikulyar istiqamətdə Y bərabər 3 düz xəttindən o tərəfə, yəni əks tərəfə 4 vahid daha davam edirik. Bura 4 vahiddir. 4 vahiddə davam edirik. Diqqət edin. Mən Y-i icazə verin buradan götürüm. Bu bizə mane olacaq və bunu biraz uzadaq ordinat oxunu. Y burada olsun. Bu ordinat oxudur. Baxın. Bu 4 vahiddir. Burada 4 vahiddir. Yəni bura 4. Burada 4 vahiddir. 4 vahiddir. Bu absid. Diqqət edin. Həmin nöqtə budur. A nöqtəsinin çevrildiyi nöqtə, A1 nöqtəsi. A1 nöqtəsinin apsisi gördüyünüz kimi dəyişmədi. Apsis 2-dir. İndi gəlin bunun ordinatına baxaq.
Ordinat əvvəl-əvvəl mənfi 1 idi. Biz mənfi 1-in üzərinə 4 vahid gəldik, düşdük 3-ə, əlavə də 4 vahid gəldik, düşdük 7-yə də 2, 7 nöqtəsinə çevirdik. Beləliklə, Y bərabərdir, diqqət edin, diqqət edin. Baxın, mən bu qəsdən bu simmetriya oxunu ştrixləyirəm ki, yaxşı görə biləsiniz. Y bərabərdir 3 düz xəttinə nəzərən simmetriyada. Həmən bax bu A nöqtəsi A1 nöqtəsinə çevrildi və absisdə dəyişiklik baş vermədi. Ordinat isə gördüyünüz kimi 8 vahid artdı, 4 və 4. Belə. Bütün məsələləri bax bu cür şəkil çəkməklə, bu cür baxın Y bərabər 3 düz xətti tipli xətlərə paralel simmetrik çevirmələrdə alınan nöqtəni bu cür tapa bilərsiniz. Belə. Növbəti paralel köçürməyə aiddir. Uşaqlar, A2-1 nöqtəsi verilib. Mən buna şəkil çəkmək istəmirəm. Heç ehtiyac da yoxdur. A2-1 nöqtəsi paralel köçürülüb, amma paralel köçürmə bu düsturla verilib. Paralel köçürmə üçün nə lazımdır bizə? Bir vektor, yəni bir vektor qədər bir vektor istiqamətdə və həmin vektorun uzunluğu qədər köçürməyə paralel köçürmə deyə bilərsiniz. Tutaq ki, A2-1 nöqtəsi buradadır. Siz A vektoru qədər paralel köçürürsünüz. Baxın, A vektorunun da komponentləri mənfi 3 və 1-dir. Bu deməkdir ki, A nöqtəsi, tutaq ki, A nöqtəsi buradadır. Siz A nöqtəsini A vektor istiqamətində, baxın, A istiqamətində və A qədər köçürürsünüz və nəticədə alırsınız A1. Salam. Bizə bax bu x-y-i tapmaq lazım idi. Biz bu nöqtəni, yəni x-y-y yazaq. Belə. Onda hansı nöqtəyə çevirirlər? Dostlar, 2 minus 3, mənfi 1. 1 plus 1, 2. Beləliklə. A vektoru qədər paralel köçürmə A2-1 nöqtəsini A1, mənfi 1, 2 nöqtəsinə gətirir. X-i yazırsınız, buradan X-i tapırsınız. Y-i yazırsınız, bura Y-i tapırsınız. Doğrudan da A1 vektoru A vektoruna bərabər olmalıdır. A1 vektorunun komponentlərini gəlin, indi bir tapaq. Diqqət edin, A1 vektoruna. Sondan başlanıcı çıxacaqsınız, mənfi 3. 2-dən 1-i çıxacaqsınız, 1. Baxın, komponentlər eynidir. Deməli, A1 vektoru A vektoruna bərabərdir. Bax, bu cür paralel köçürmələr də hərəkətdir. Yəni, nöqtələr arasındakı məsafəni dəyişmir. Başqa bir suala baxaq, bu da bizim şagirdlərimizin yaralı yerlərindən biridir. Söhbət burada X, O, Y, Z koordinat müstəvisindən, yəni fəzadan gedir. İcazə versəniz, mən tələsik də olsa burada bir koordinat sistemi çəkərdim. Aha, baxın, belə X, O, Y koordinat sistemi. Tutaq ki, X, O, Y, Z düzbucaqlı koordinat sistemini çəkək. Burada 3 koordinat müstəvisi var. X, O, Y, X, O, Z, Z, O, Y. O, Y, Z müstəvisinə nəzərən simmetriyada A 3 koordinatı var təbii ki nöqtənin. Balaca A, 5 və mənfi 3 nöqtəsi. B, mənfi 2, B, S nöqtəsinə çevrilib. Mənfi 2, B, S nöqtəsinə çevrilib. Bizə A, B, S-nin cəmini tapmaq tələb olunur. Əziz dostlar, Z, O, Y müstəvisi, bax, bu gördüyünüz müstəvidir. Baxın, mən onu ştrixləyim. Z, O, Y müstəvisi. Bu müstəviyə nəzərən simmetriyada X, yəni apsis, nöqtənin apsisi əks işarəyə çevrilir. Y-i və Z-i, yəni ordinatı və aplikatı dəyişmir. Yəni, O, Y, Z müstəvisinə nəzərən simmetriyada A əksinə çevrilir. Yəni, deməli, A 2 olub ki, o mənfi 2-yə çevrilib. Deməli, A bərabərdir 2-yə. Apsis əksinə çevrilir. Deməli, A 2 imiş ki, çevrilib olub mənfi 2. Ordinat və aplikat dəyişmir. Deməli, 5 bərabərdir elə B-yə. S mənfi 3 də bərabərdir S-yə. Və salam, A var, B var, S var. Bu elə məsələlərdə önəmli olan odur ki, siz belə müstəvilərə nəzərən simmetrik çevirmədə biləsiniz ki, hansı koordinat dəyişir, hansı koordinat dəyişmir. Bunu əlbəttə bizim abituriyentlər təəssüf ki, bəzən əzbərləyirlər, amma yadda saxlamaq üçün də təbii ki, bir üsul düşünmək olar. Pedagojikada belə şeylər var. Məsələn, siz deyək ki, diqqət edin, X, O, Y. O, X oxuna nəzərən simmetriyada nə dəyişmir? Baxın, nöqtənin, tutaq ki, apsisi 5, ordinatı 2-dir. O, X oxuna nəzərən simmetriyada, diqqət edin, nə dəyişmir? O, X oxuna nəzərən simmetriyada nə dəyişmir? Apsis dəyişmir. Ordinat əksinə dəyişir, görürsünüz? Deməli, hansı oxa nəzərən simmetrik çevirmə edirsinizsə, hə,
həmin oxa uyğun koordinatda dəyişiklik baş vermir. Burada nəyə nəzərən simmetrik çevirmədən söhbət gedirdi? O, Y, Z, deməli Y və Z dəyişmir, digər isə əksinə dəyişir və salam. Bununla da siz bu məsələləri yadda saxlayıb həll edə bilərsiniz. Növbəti slaydımıza baxaq. Burada da çox maraqlı bir iki məsələ var. İki oxşar çoxbucaqlının böyük tərəfləri uyğun olaraq 25 və 15-dir, böyük tərəfləri. Deməli, oxşardılar və özdə böyük tərəfləri verilib, 25 və 15. Deməli, oxşarlıq əmsalı bərabərdir, 25 bölünsün 15-ə. Perimetrləri cəmi isə 96-dır. Biz bilmirik bu hansı çoxbucaqlıdır, heç əhəmiyyəti də yoxdur. Birincinin perimetri plus ikincinin perimetri bərabərdir 96. Bax, belə iki məlumat verilib. Kiçik çoxbucaqlının perimetrini tapmaq tələb olunur. Əziz dostlar, siz bilirsiniz ki, əgər böyük tərəflərin nisbəti oxşarlıq əmsalıdırsa, onda perimetrlərin də nisbəti ilə həmin oxşarlıq əmsalına bərabərdir. Yəni, bu demək ki, P1 bölək P2 də bərabərdir 25 bölək 15-ə. Onda bu sistemin birinci tənliyindən 25 və 15-i ixtisar etsəniz, alırsınız ki, 5 P2, burada qalır 5, burada qalır 3, 5 P2 bərabərdir 3P1. Bəs perimetrlərin cəmi nəyə bərabərdir şərtə görə? Perimetrlərin cəmi 96-ya bərabərdir. Vəssalam. Siz buradan rahatlıqla kiçik çoxbucaqlının perimetrini tapacaq. Hansı kiçik olacaq? Aydın məsələdir ki, P2 P1-dən kiçikdir. Nəyə görə P2 P1-dən kiçikdir? Çünki P1-i P2-yə böləndə vahiddən bölgədə dağılıb. Deməli, P2 kiçikdir. Siz buradan P2-ni tapmaq üçün P1-i əvəz edəcəksiniz. 96 minus P2 ilə aparıb onu yuxarıdakı tənlikdə yerinə yazsanız, alacaqsınız ki, 5 P2 bərabərdir. 3 vurulsun 96 minus P2 və bu sistemi həll edərək tapacaqsınız. Bu məsələdə önəmli olan nədir abituriyent üçün? Hər bir abituriyent bilməlidir ki, böyük tərəflər verilibsə, iki oxşar çoxbucaqlının böyük tərəfləri 25 və 15-dirsə, deməli, bunun böyüyünün, bunun böyük tərəfinə nisbəti olur K. Həm də K bərabərdir onların perimetrlərinin nisbətinə. Və salam. Növbəti məsələ homotetiya ilə bağlıdır. Mən bilirəm ki, bizim abituriyentlər homotetiyaya aid məsələləri həll eləyəndə çətinlik çəkirlər. Ümumiyyətlə, homotetik çevirməni bəzən bizim şagirdlər çox da tam dərk eləmir. Uşaqlar, homotetiyanın verilməsi üçün bizə bilirsiniz nə lazımdır? Bir, homotetiya mərkəzi verin mənə, siz homotetiya mərkəzi. Baxın, verilib. Bu, fəzadadır, fəzada homotetiyadır. Homotetiya mərkəzi 6-4-1 nöqtəsindədir. Və bir də homotetiya əmsalını verirsiniz və salam. İstənilən nöqtəni homotetik çevirmək olur. Məsələn, tutaq ki, burada M nöqtəsi verilib ki, M ştrixə çevrilir. Tutaq ki, M nöqtəsi buradadır. Nə deməkdir ki, M nöqtəsi, M nə bilək ki, bax, bu necə çevirməliyik ki, o M ştrixə çevrilsin? Belə edirlər. O nöqtəsindən və M nöqtəsindən keçməklə başlanıcı O-da olan OM şüası çəkilir. Baxın, OM şüası çəkilir. Deməli, M nöqtəsi homotetik çevirmə görə necə bir çevirmədir? O M-i elə bir M ştrixə çevirir ki, homotetik əmsalı 2-dir. OM ştrix məsafəsi OM məsafəsindən 2 dəfə böyük olur, 2 dəfə böyük olur və M ştrix nöqtəsi OM şüası üzərində olur. Deməli, M nöqtəsini OM şüası üzərində olan elə bir M ştrix nöqtəsinə çevirir ki, OM ştrix məsafəsi OM-dən 2 dəfə böyük olsun. İndi biz necə tapaq? Çox rahat. Baxın, mən OM vektoru çəkəcəm və OM ştrix vektoru çəkəcəm. Aydındır ki, OM ştrix vektoru homotetiyanın tərifinə görə 2 vurulsun OM vektoruna bərabərdir. Siz bilirsiniz, vektorun başlanıc və son nöqtəsinin koordinatları məlum olanda onun komponentləri necə tapırlar. Bu bizim gələn dərsimizdədir vektorlar, amma sizin də abituriyentsiniz də bunları bilirsiniz. M nöqtəsi verilib 4, 0, mənfi 5. Buraya yazıram 4, 0, mənfi 5. M ştrixi bilmədiyim üçün onu yazıram X, Y, Z. Onda diqqət edin. OM vektoru, gəlin görək nəyə bərabər olur? OM vektorunun komponentləri. Sonun koordinatlarından başlanıcı çıxıram. 4 minus 6, mənfi 2. 0 minus 4, mənfi 4. Mənfi 5 minus 1, mənfi 6. Beləliklə, mənfi 2, mənfi 4, mənfi 6. İcazə verin, mən onu bu tərəfdən yazım. Mənfi 2, mənfi 4, mənfi 6. OM ştrix vektoru belə olacaq deməli. X minus 6, Y minus 4, Z minus 1. Və salam. Bu
Bu oldu bizim OM ştrix vektorunun komponentleri. Bu isə OM vektorunu və homotetiyanın tərifinə görə OM ştrix 2 OM-ə bərabərdir. Biz 2-ni vururuq OM vektoruna və bərabər olmalıdır həmən OM ştrix vektoruna. Ədədi vektora vuranda ədədi onun komponentlərinə vururuq. Onda 2 vuraq OM vektorunun komponentləri belə olur. 2 vurulsun OM vektorunun komponentləri olur belə. -4, -8 və -12. Vəssalam. Və bu vektorlar bir-birinə bərabərdir. Deməli, x-6 bərabərdir -4. y-4 bərabərdir -8. -8. Və z-1 bərabərdir -12. Bu sistemdən siz x-i, y-i və z-i tapırsınız. Bu qədər. Əziz dostlar, şübhəsiz ki, həndəsi çevirmələr, hərəkət və oxşarlıq çox geniş bir mövzudur. Biz ancaq sizə hesab etdik ki, bu məsələlərdə daha çox köməyimiz dəyə bilər və sizə daha çox bu məsələlər lazım ola bilər. Hələlik bu qədər, əziz dostlar. Növbəti görüşlərə qədər diqqətinizə görə təşəkkür edirəm. Sağ olun. Əziz şagirdlər, müraciətimi ondan başlayayım ki, kim sizə riyaziyyat çətindir desə inanmayın. Riyaziyyat son dərəcə məntiqli və sistemli bir elmdir. Məntiq və sistem varsa, öyrənmə çətin ola bilməz. Sistemlidir deyə riyaziyyat dəqiqliyi ardıcıllığı sevir. Bir də səhv edəndə geri çəkilməyənləri, səhvi üzərində öyrənənləri sevir. Lab kompüter oyunlarındakı kimi. Yadınıza salın, virtual oyunda hər hansı maniyəni keçməyəndə nə edirsiniz? Oyunu yarımçıq qoyursunuz, mən bacarmadım deyirsiniz, yoxsa o maniyəni daha sərras keçmək üçün dəfələrlə cəhd edirsiniz? Maniyəni keçməyincə rahatlıq tapmırsınız. Finişə çatanda isə məmnun-məmnun gülümsəyirsiniz, düzdür? Elə birinci məsləhətim də bu barədədir. Həll edə bilmədiyiniz məsələyə rast gələndə geri çəkilməyin, özünüzü oyunçu kimi hiss edin. Sizə ikinci məsləhətim, beynin öyrənmə xüsusiyyətlərinə əsaslanaraq öyrənin. Əgər hansısa məsələ hələ də sizə ram olmursa, onu kənara qoyub digər məsələni həll edin. Sonra yenidən alınmaya məsələyə qayıdın. Siz başqa məsələni həll edincə, beyninizin bir güşəsi hələ də alınmayan məsələ üzərində baş sındıracaq və siz yenidən ona baxanda xeyli şey aydın olacaq. İpə sapa yatmayan məsələni gecə oxuyub səhər duranda yenidən nəzərə keçirmək də işinizə yarayacaq. Üçüncü demək istədiyim odur ki, riyaziyyat təxəyyülümüzlə sıx bağlıdır. Məsələni həll etməzdən əvvəl onu təsəvvür etmək vacibdir. Şəkil, sxem çəkmək həll etmə prosesini asanlaşdırır. 4. Əvvəl öyrəndiklərinizi unutmamaq üçün çox səmərəli bir üsul var. Onu da qeyd edim ki, bəli, unutmaq da heyf ki, beynimizin xüsusiyyətlərindəndir. Hər dəfə yeni mövzuya aid bir neçə məsələ həll etdikdən sonra 4-5 mövzu geriyə qayıdıb, köhnə mövzudan mürəkkəb bir məsələni təkrar həll edin. 3-4 dəqiqə vaxtınız gedəcək, amma əvəzində isə öyrəndiklərinizi möhkəmlədəcəksiniz. 5. Unutmayın ki, riyaziyyat sadə riyazi vərdişlərin kombinasiyasından ibarətdir. Uzun riyazi ifadəni sadələşdirmək, kəsir, qüvvət, çoxhədli, kök və s. ilə işləmək vərdişləri tələb edir. Odur ki, təməl vərdişlərə diqqət ayırın. Onu da yadda saxlayın ki, riyaziyyatı müstəqil öyrənən şəxslərdə möhkəm intizam və güclü özünə inam formalaşır. Bir də ki, bu lentə baxın. Sizcə onu uzunluğu boyunca ortadan kəssək nə alınar? Bu formada burulub ucları yapışdırılmış kağız lenti hazırlayın. Qayçı ilə tən ortadan uzunluğu boyu kəsin. Alınan fiqur sizi təcrübləndirdisə, Möbius lenti, sonra Möbius nərdivanı barədə oxuyun. Hələlik, sizin riyaziyyat müəlliminiz.